Salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Biz sizi bugün bu zonada Vişnovka deyilən, Albalı deyilən ərazidən salamlayırıq. Ərazi belə deyim də, bu Vişnovkada pajar yanını söndürən məntəqəsi olan bir yerdən. Onun arxa tərəfində, arxa küçəsində yerləşir. 6 sotun içərisində de çox gözəl bağlı, yəni hamısı demək olar ki, hər yerdə meyvə ağacları. Bura evin həyətində hansı ki gözətçinin yaşadığı evdir, gözətçi yaşamaq üçün ev tikilib bir dənə. Burada sanitar qovşağıdır, sanitar qovşağı tikilib, həyət üçün sanitar qovşağı var. Sonra bura, yenə deyim, gözətçi evdir, burada gözətçi öz ailəsi ilə yaşaya bilir, yaşayır. Sonra evin sol tərəfini göstərir. Demək olar ki, bütün hamısı meyvə ağaclardır, meyvələr var, üstündə meyvə ağaclardır. Əsli bağdır da bura, belə deyim, Vişnovkadadır. Belə bir bisetka tikilib burada, bisetkası var, hansı ki yayda oturmaq üçün bir sitkadan istifadə edilməyəcək bir sitkası var. Bu yaşıllıq evimiz 2 mərtəbəli evdir. Evimizin 2 mərtəbəli 260 kvadratdan ibarətdir. 4 yataq otağı, 1 qonaq otağı, mətbəx, 2 sanitar qovşağı, sanuzeli var. Birinci mərtəbədə ayrı-ayrıdır, ikinci mərtəbədə isə bir yerdədir hamısı. Şəxsi tikilmiş evdir, onu da deyim sizə. Şəxsi tikilmiş bir bağ evidir, əsli bağdır, belə deyim. Sənədlər hamısı kupçadır, torpağın da kupçası var, evin də kupçası var. Biz bugün buranın təqdimatına gəlmişik sizi. Buran, yenə deyirəm, Vişnovkada bağ kimi, belə deyim, bağdır. Ağaclarına, meyvələrinə, sonra ərazisinə, havasına görə çox gözəl. Kürsülü tikilmiş 260 kvadratlıq bir evimizdir. Burada belə bir evin qabağında teras tikilir, hansı ki, biraz belə deyim də, evə hasarlara biraz rəng vurmaq lazımdır, əl gəzdirmək lazımdır. Amma evimiz çox gözəl, səliqəli vəziyyətdədir bu dəqiqə, yaxşı səliqəli təmirlidir. Onu da deyim ki, evimizin içərisində bütün nə görürsünüzsə əşyalar hamısı qalacaq. Siz keçin evin içərisi ilə bütün otaqlarla tanış olun, mən evin qiymətini də sizə bir də yerləşmə yerində sizə məlumat verəcəm. Onu da deyim ki, evimiz 2 mərtəbəli, 260 kvadrat, 4 yataq, 5 otaqdan ibarətdir. Buyurun evin içərisində, evin içərisində tanış olun. Sonra mən evin qiymətini sizə təqdim edəcəm. Onu da deyim ki, evimizin qiyməti start olacaq. Buyurun. Hörmətli izləyicilərimiz, biz hal-hazırda evin dəhlizinə keçdik, dəhlizə girdik. Evdə kondisioner yanmır. Yaydır bu dəqiqə, isti havadır, amma evimizin içərisində çox sərindir, sərin saxlı. Ev yiyəsi, evi, belə deyim də, yerin də taxtadan, yuxarı tavanın da taxtadan yığdığına görə sərinlik, bəlkə də ev qalındır, həm də şəxsi dikilmiş evdir deyənə, ona görə bu dəqiqə sərindir. Evimizin bütün, onu da sizə deyim ki, kombi sistemi ilə təhsil olunur. Evimiz istinin üstü kombi sistemidir, bura mətbəxtdir, görürsünüz, gözəl bir mətbəxtdir. Yenə deyirəm, mən sizə yenə məlumat verirəm. Bir də deməyəcəm, yəni ki, tez-tez təkrar eləməmək üçün evdə nə görürsünüzsə, bütün əşyalar hamısı evin içərisində qalacaq. Bugünkü gündə bütün əşyalar evin içərisində qalacaq. Vişnovkada yerləşir, gözəl bir məhəllədədir, yerləşir. Düzdür, yolu biraz düzəlməyə doğru gedir, düzəldirlər yolun, amma çox qəşəngdir, pistir. Burada evimizin qonaq otağıdır. Qonaq otağıdır, hansı ki, burada qonaq qarşılamaq üçün, oturmaq üçün mebellər, hamısı, yəni yenə deyirəm, mebellər qalacaq, hamısı. Birinci mərtəbədə bir qonaq otağı, bir mətbəx, bir yataq otağı və ondan əlavə olaraq ayrı-ayrı sanuzellər yerləşir. Evimizin, mən yenə deyirəm, birinci mərtəbədə bir qonaq otağı, mətbəx, ayrı-ayrı, bax, sanuzel ayrıdır görürsünüz burada. Ayrı bir sanuzel var, yəni ki, ayrı-ayrıdır, bundan da ayrı 2 dənə bilmiyorlar ki, birinci mərtəbədə. Burada da cakkuzisi var, böyük bir hamam cakkuzinə bir yerdə yığılıb, hamısı işləyir, tam olaraq işləyək vəziyyətdə də hamısı, belə deyim. Sonra birinci mərtəbədə bundan əlavə olaraq bir yataq otağı var, buyurun bir yataq otağı yanında tanış olun, birinci mərtəbənin yataq otağı.
Bu plajların altı boşluktan istifadə ediblər, qalıb, yəni əl damı kimi, əldə evdə işlənən nə varsa ora yığmaq olar. Sonra görürsünüz məncə birinci mərtəbədə bütün kombi sistemi, ən böyük demək olar ki, kombilərdən biridir, kombi sistemi, kombi qoyulub. Ondan əlavə ora kondisioner qoyulub, bir dənə o böyük kondisionerdir, Samsung'dur kondisionerimizdə. Mən hal-hazırda yenə deyirəm, burada hava çox istidir, amma burada kondisioner işləmək, çox gözəl hava, sərin ev, evin temperaturu çox gözəldir, sərindir. Bütün yaxşı taxtalardan istifadə olunur. Biz hal-hazırda ikinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə yaşayış olmadığına görə işıqların çoxu yanmır. Amma otaqlar hamısı, yəni ki, yaxşı vəziyyətdədir. Üç yataq otaq var. Elə bilir. İkinci mərtəbədə. İkinci mərtəbədə üç yataq otaq var. Bu birinci yataq otaqdır. Sonra dəhlizdir. Burada belə bir böyük bir qol düzəlir burada. Böyük bir hol düzəlib. Sonra bura ikinci mərtəbəsinin sanuzelidir. Bu ikinci mərtəbənin görürsünüz pitminutka da, ayrıca pitminutka qoyulub. Yəni ki, bu ikinci mərtəbədə istifadə olunmaq üçün. Buna əlavə olaraq, burada da belə bir koridor düzəlib. Sol tərəfdə bir yataq otağı, sağ tərəfdə bir yataq otağı. Yenə deyirəm, demişdim təkrar eləyəmizə, amma deyəcəm yenə, ikinci mərtəbədə deyirəm, bütün əşyalar hamısı qalacaq, nə görürsə hamısı qalacaq evdə. Evin, deməli, evimizin sənədləri qupçadır, torpağın da, evin də sənədi qupçadır, çıxarışı var, yəni tək çıxarışı var. Yenə deyirəm, evimiz Vişnovka ərazisində, Albalılıqda yerləşir. Albalıqda yerləşir. 6 sotun içərisində 260 kvadratlıq bir evimizdir. 4 yataq, 1 qonaq otağı var. Evimizin 260 kvadrat 5 otaqdan ibarətdir. Birinci mərtəbədə 2 dənə ayrı-ayrı sanuzeli var. İkinci mərtəbədə də ayrı sanuzeli var. Evimiz bugünkü gündə 160 min start qiymətlə bazara çıxarılır. Əsli bağdır. Bağda nə ağac, nə meyvə deyirsə var. Yəni, əziz izləyicilərimiz, bizi izləməyə davam edin. Biz inşallah sizə yeni-yeni evlərin satışını təqdim edəcəyik. Bizə müraciət edin, biz sizə hansı qiymətə istəsiniz, hansı bir cibə uyğun deyim, büdcəyə uyğun deyim evlərimiz satışda var bizə. Çox sağ olun, minnətdarım sizə bizi izlədiyiniz üçün. Bizi like eləməyi, bəyənməyi, paylaşmağı unutmayın. Çox sağ olun. Bir daha dislike eləyən də var bizim kanalı. Onlara da təşəkkür edirəm. Yaxşı ki, varsınız. Çox sağ olun.